Nahid Xasiyev 8 ildir futbol hakimi olaraq fəaliyyət göstərir. Yevlaqdan olan gənc hakim Kəpəzlə Keçlənin əvəzedici oyununu idarə edir. Gənc referi hakimliyin məsuliyyətli olduğunu deyir. İnanır ki, gələcəkdə Azərbaycanın ən güclü və ədalətli futbol hakimlərindən biri olacaq. Hər oyundan sonra video yazını AFFA-dan götürürük, video yazıda baxırıq, oyundan oyuna çalışırıq ki, daha da irəliləyişlər olsun. Sözsüz ki, mənim hakimdə dirçəlməyim üçün mənim özümdən asılıdır, hər şey mənim özümdən asılıdır. Yəni, öz səhvlər olur, bütün səhvlərimizə baxıb çalışaq ki, bu oyundan, başqa bir oyundan oyuna özümüzdə irəliləyiş hiss edək. Gənc hakim ingilis dilini də öyrənir. Məqsədi isə gələcəkdə əcnəbi komandaların oyunlarını idarə etməkdir. Düşünür ki, eyni zamanda dil bilgisi ona bu işin öhdəsindən daha asanlıqla gəlməyə imkan verəcək. Sözsüz ki, bu məşqlərlə, dərslərlə paralel olaraq çalışırıq ingilisini öyrənmək. Sözsüz ki, hakim biz idarə edəndə, məsəl üçün, təlim məşq toplanışlarında və xarici ölkələrin klublarını idarə edəndə istərsən də lazımdır ki, oyuncularla ünsiyyət qura biləsən, hamı nə isə izah edə biləsən. 26 yaşlı Nahid Xasiyev əsasən 1-ci divizyon, əvəzedicilərin çempionatı və aşağı yaş qrupları üzrə komandaların birinciliyində baş hakim funksiyasını yerinə yetirir. Nərmin İbrahimova, Bəhruz Musayev, Samir Mirzəliyev, Yevlax.